Bəlkəmədə, prokurorda, xahiş edirəm, bir çəkilişdə yenə göndərsin. Gəlsin mən yaşadığım yerə baxsın. Görsünlər burada insan yaşayarsa mən də yaşayayım. Yox, yaşamazsa bana bir yol qoysunlar, bir yol göstərsinlər, bir şərait yaratsınlar, gedim mən də bir insan kimi yaşayayım. Tərtər rayonu Qaynaq kənd sakini Qarabağ veteranı Hacıyev Məzahir sosial çətinliklərdən, evsizlikdən şikayət edir. Şikayətçi bildirir ki, illərdir evsizlikdən əziyyət çəkir. Aidiyyatı qurumlara müraciət etsə də onunla maraqlanan olmayıb. Mən Hacıyev Məzahir Əcdəroğlu, Tərtər rayonu Qaynaq kəndində yaşayıram. Mənim heç bir yerdən gəlirim yox. Heç bir yerdə nə qazım yox, nə suyum yox, nə evim yox, nə eşiyim yox. Bax, bu şəraitdə yaşayıram. Nə bana, nə icra hakimiyyətindən kömək eləyən var, nə bələdiyyədən kömək eləyən var, nə heç bir yerdən nə bir pensiyallam, nə bir gəlirim var. Tək bir insanım. Qalmışam burada. Bax, mənim yaşadığım yerdə, bax budur. Xahiş edirəm icra hakimiyyətindən, bəlkəmədən, prokurordan xahiş edirəm, bir çəkilişdə yenə göndərsin. Gəlsin mən yaşadığım yerə baxsın. Görsünlər burada insan yaşayarsa mən də yaşayayım. Yox, yaşamazsa bana bir yol qoysunlar, bir yol göstərsinlər, bir şərait yaratsınlar, gedim mən də bir insan kimi yaşayayım. Bir otaqlı da yaşayırsınız? Bəli, bir otaqlı da yaşayıram. Hamısı da bax, bax budur. Burada baxın, görün, köğün içində, qadın hinin içində bir insan yaşayar. Baxın da dedim. Bax, baxın, gəlin çəkin. Belə canlı çəkin. İstəyirsiniz, kim gəlir çəkin, çəkin. Bax, yaşadığım yer köğünlə bir yerdə yaşayıram. Bax, inim də budur. Köğün bura sallam, özüm də burada yatıram. Bax, mənim yaşadığım yer də buradır. İcra hakimiyyətindən xahiş edirəm. Bələdiyyələrdən xahiş edirəm. Nə bilim, o imkan adamlarda gəlsin, mənim baxmış araydıma baxsın, bana da bir gün ağlasınlar. Mən də bir Azərbaycan vətəndaşı bir insan kimi yaşayayım. Siz müraciət eləmişsiniz? Bəli, eləmişəm. Heç bir nəticə də verir. Bəs bu yayın gündə susuz necə qalırsınız? Suyumuz da yoxdur, suyum, qazım, heç bir şeyim yoxdur. Gəlsinlər, hamısı yoxlasınlar. Yalan deyirəm, saparsınlar məni, bax, salsınlar, içəri çıxartmasınlar. Gəlsin, bax, hökumət, hakimiyyət yoxlasın mən. Bəs necə dolanırsınız? Heç bir şey. Evə gedirəm, onun bunu qapısında işləyirəm. 5 manat, 3 manat onu alıb gəlirəm, siqaretimə, çörək alıram, 2 dənə gəlib olsun, yiyib oturam evdə. Heç bir yerdən də gəlirim yoxdur. Harada gedib yoxlayırlar, yoxlasınlar. Heç bir dövlətdən, heç bir yerdən mən bir manat gəlirim yoxdur. Kim çərsə gedib qapısında işləyirəm, malına baxıram, 6 üstü təmiz, 10 manat, 5 manat alıb gəlib dolanırlar. Bəs bir evin üstü damlır mı? Damır, hamısı da damır, bax çəksinlər baxsınlar, hamısı damır başıma gözümə, bax çəksinlər də çəkin, hamısını verirsinlərə verin baxsınlar. Qoyun bu 10 milyon xalq baxsın mənim yaşayışım. Görsün ki, Azərbaycan vətəndaşı nə tər yaşayır. Bax nə tər yaşayır, dediyim sözün arxasında dururam, gəlsinlər, hamısı da baxsınlar. Sözümün birində, cümləmin birində səhvlik varsa, yalan varsa, dövlət qarşısına cavab verir. Hökumət 21-ci əsrdə, neft ölkəsində, qatsız. Bəli. Susuz yaşamaq olar. Lazım yoxdur. Bax, hər tərəfi çəkin göstərim. Bir dənə qadın var. Bəs qonşularım var, sizin niyə yoxdur? Rüsum ödəməmisiniz, yəni imkanınız yoxdur, rüsum ödəməmisiniz. İmkanım yoxdur. Heç bir yerdə işləmirəm. İmkanım yoxdur. Pulsuz da çəkmirlər. Pulsuz da çəkmirlər. Deyir, gətir 300 manat dövlətin rüsumunu ödə. Apar plan yerə çox çıxı ödə. Mənim ona imkanım çatmır. İmkanım çatmır. Yaşayışım da bax, bilir budur. Töyox ili ilə, bax, mal, qaz ili ilə bir yerdə yaşayıram. Xahiş edirəm mənim, bax, bu elə işim haqqında bir tədbir görür. Bunu mən işə çağırırlar, bana hökumət əl tutsun. Tutmasa valla 10 günlərlə bu evdə ac qalıram. Suz qalıram, çaysız qalıram. Bir matım olmur, 2 matım olmur, gedəm mən bir quru çay alam, çay dəmləyəmişəm. Bir matım olmur, gedəm qənd alam. Qonşulardan gedib alıb gətirəm, gəlsinlər soruşsunlar hamısından. Bütün bu kəs maya yardım edir. Hələ bir qoş qət verir, bir az çay verir, deyir, apar, ölmə, orada yaşa. Heç kimim də yoxdur, gəlsinlər yoxlasınlar. Hamıdan məndən üz göndərib, heç kim var kömək eləmir. Nə dövlətdə kömək var, nə heç bir yer icra hakimiyyətində kömək var, heç birinə mal kömək yox. Qalmışam Tərtərə bax, bir özə müharibədə də iştirak eləmişəm, Qarabağ döyüşündə də iştirak eləmişəm, gəlin yoxlayın, 3 il Qarabağ döyüşündə iştirak eləmişəm. Vəzir Orcovla, milli qəhrəmanımız, Mehraş milli qəhrəmanımız, Elman müəllimlə, Şeyrovlar, hamısıyla bir yerdə döyüşmüşəm. Gəlin xahiş edirəm, yoxlayın, hamısını da baxın bir cəbizə. Yalan deyirəmsə, aparın məni qandallıyı sal içəri. Hamısı.